Madem 2021'de kimin ne sualı varsa verebilir. Ve 23-1. 23. Tamam, seçicizden başlayalım. Seçicinin sualı da böyle değil, değil mi? Tutaş ki he was told yazsa buraya, bir tane buraya bakın. He was told yazsa. He was told ne demekti? Ona değildi. Ona değildi beni dese biz mantıksız cümle olur. Değil mi? He was told me. Ona değildi beni. Ona değildi beni mantıksız cümle değil. Bu varyantları götürenler. Uzağa diyersen ki ona değildi. By mi olardı? Men taraftan değildi. Bu da ne olardı? By olardı. Yani ona göre he was told ifadeleri ne değil? Yanlıştı. Aynen C variantını silirim gitti. Yine geldiği növbəti variantı. Baxın, növbəti variantı deyir ki, o yaxşı maaşlı iş təklif etdi desəm kime etdi? Məsələn, demə o nəşriyyat evində yaxşı maaşlı iş təklif etdi, amma kime təklif etdi? Kime təklif etdiyi yoxdur. Bunda belə ola bilər mi? Onun özünə təklif edildi. Onun özünə nəşriyyat evində yaxşı maaşlı iş nədir? Təklif edildi. Onda mən ikinci tərəfdəki xəbəri nədə götürəcəm? Məhsul növdə götürəcəm. Onda D variantı silə bilərəm də. Had offered məlum növdə getdi. Məhsul növdə də burada iki dənə variant var. Had been offered, bir də was offered. Yəni ona təklif edilib ya da edildi. Və indi birdən zaman uzlaşması, zaman ardıcıllığına baxsaq, hansı hərəkət birinci hərəkətdir? Ona birinci iş təklif olunub, sonra isə o gəlib mənə deyib. Doğru mu? Birinci buna iş təklif ediblər, sonra gəlib mənə deyib. İngilizce de biri bitmiş hareket, birinci baş verir, sonra sade hareket baş verir. Yani iki bir kuruşu, iki bir kuruşu B variantında var. Ama Y'de bir iki kuruşudur, yani ardıcıllık bakımından yanlıştı. Doğru cevap nedir? B variantı. Evvelce birinci ona iş teklif edebilir, had been offered. İkinci ise gelin bana ne deyip, told me olur, ne deyip. He told me that, o bana dedi ki, ona yaxşı maaşlı işin teklif edilmiş olduğunu dedi, edilmiş olduğunu dedi. Doğru cevap burada E var. Yaxşı. Bu 2021 maddi hesabına. 2021 maddi. Dokuzluğa bakalım şimdi. 9'da deyir ki, sinifdəki tələbələrin heç biri, yaşa sinifdəki tələbələrin heç biri deyir, analyze of ne demek, xəbərindən de işlənməlidir. Tək də were yox, nə olardı, was olardı. Sinifdəki deyim, tələbələrin heç biri hazır deyildi, dərsi hazır deyildi. Bir yanlış, çünki analyze of xəbəri tək də işlənməlidir, bir getdi. Sonra gəlim ikinciyə baxıram ki, deyirəm ki, I have been to London before. Mən əvvəl London'da olmuşam. Nice was Jack. Elə Jack'da olmayıb biraz məntiqsizdir. Mən əvvəl London'da olmuşam. Nice was Jack. Elə Jack'da olmayıb məntiqsizdir. Ya da belə deyək də yazı düşərsə deyildi ki Nice do I neyin cavabıdır? Hansı cümlənin cavabıdır Nice do I? İnkar cümlənin cavabı. Doğru mu? Amma birinci cümləyə fikir versəniz mən əvvəl London'da olmuşam cümləsi nədir? Təsdiq cümləsi. Onda mən London'da olmamışam deyərdim burada. I haven't been London olardı. Mən London'da olmamışam deyərdim. Elə Jack da olmayıb deyə qarşılıq verərdik davamında. Bir de üstləri nə yanlışdır? Burada köməksiz bir have deyə. Bura was yazıblar. Əslində nə olmadı burada? Has olmadı. Çünki Jack da nədir? Kəsin təkində verilib deyə. Orada nə işləyirdi? Has işləyirdi. Belə olsaydı düz olardı ki. Mən London'da olmamışam. Nice has Jack. Elə Jack da olmayı. Mən olmamışam. Jack da olmayı. Doğru cevap. Orada 1-5. variant yanlışdı. Mən 1-5'i silsəm, 1 və 5'i silsəm, doğru cevap olarak neyi alaram? A variantını almış olaram 2, 3, 4. Ama bir dənə baxın bura. Digər variantları da təhlil etməyə. Əlbəttə ki, ehtiyac var. Y var, dördüncü variantda some boys couldn't open the door. Deyir ki, bəzi oğlanlar qapını aça bilmədilər. Çünki they didn't know that. Onlar bilmirdilər ki,
Otaq açarına nədir? Kilitlidir. Yani bilmirlər ayrı bir cümlədir. Bəzi oğlanlar qapını aça bilmədi, o da ayrı bir cümlədir. Yəni, əzə qədər ayrı bir cümlə var, əzdən sonra da tamam ayrı bir cümlə var. Yaxşı mı? Bir cümlə var. Bir de Plus da bir şey de demişti ki, inkar cümle neyle başlayardı? Sanla başlayabiliriz mi? Başlayabiliriz. İnkar cümle neyle başlayabiliriz? Sanla başlamamız da değil, mümkün değil. Neyse, dördüncü variant nedir? Doğrudur. Geldim üçüncü variantı bakalım. Deyin ki, kız verilen teşviklerle razılaşmadı. Ve no others were submitted. Kız verilen teşviklerle razılaşmadı. Ve diğerleri de gönderilmedi. Neyse, bu da doğrudur. Kız razılaşmadı ve diğerleri de gönderilmedi. Bu da doğrudur. End'e kadar ayrı bir cümledi. End'den sonra da tamam ayrı bir cümledi. Yani orada end'in de işi neydi? İki cümleleri birbirine bağlamaktı. Ha, indi geldim ikinci variantı. İkinci variantı if anybody doesn't know yazılar bura. Normalde biz demişiz ki sum plus inkar plus any demişiz. Demiş ki sum plus inkar plus any. Kayda olarak böyle demişiz. Demişti ki inkar cümleye neyle başlamalıyız? Any ile başlamalıyız. Neyle başlayalım? Sum ile başlayalım. İndi yaxşı burada böyle deyim de. Bu bakımdan baksak, bunda ikinci variant yanlıştır. Ama diğer bakımdan if'e göre baksa burada doğrudur. Niye? Normalde eğer if olmasaydı ben razıyım. Bu ifade neydi? If yoktu burada. If olmasa anybody doesn't know diyebilirim. İnkar cümle en iyiyle başlamadım. Ama aslında burada işler körü neydi? If diye. If özünden sonra gelen, if özünden sonra gelen sum'ı neye çevirebilir? En iyiye ne de çevirebilir? If özünden sonra gelen sum'ı en iyiye çevirebildiği için burada artık sıkıntı yaranmış. Doğrusu 2 olur, 3 olur, bir de 4 olur. Yaxşı. Sonra 9'a da baktık, 10'uncuya baktık. 10. 10'uncuda da deyir ki, bu vacibdir. Make relationships. Relations daha doğrusu. Vacibdir əlaqələr qurmaq ölkələr ilə. Ölkələrlə əlaqələr qurmaq vacibdir. Burada vizolar ölkələr ilə əlaqələr qurmaq vacibdir. Hansı ki maraq göstərir neft layihələrinə take interest in olacaq. Ümumiyyətlə to be interested in söhbətindəki kimi. Orada nə olacaq? Take interest in oil projects olacaq ki, doğru cavab nədir? B variantı. B variantıdır. Yani to be interested in ile işlendiği kimi take interest neyle işlenir? In ile ne de işlenir? Deyir ki, vacibdir relations with the countries, to make relations with the countries. Ölkələr ilə əlaqələr qurmaq with, hansı ki maraq göstərir neft layihələrinə take interest in oil projects olacaq. Doğruca B. Sonra növbəti. On beş var. 15'e kadar var. Tamam. 15'e bakalım. On beşte böyle bir tercüme testidir. De, ben eşitmişim ki siz 2 gün önce Gary'le görüştünüz. I haven't seen him for a long time. Ben onu uzun müddetti ki görmürdüm. How is he getting on? Onun işleri nece gelir? İfadenin tercümesi böyle. Onun işleri nece gelir? Mesela he has got a high scientific degree. O yüksek elmi derece alıp. Evet, elbette ki bu onun işidir. Satının çoxunu itib bunun işine aidiyyatı yoktu. Sonra bu olabilir mi olar? O imtihandan geçe bilmeyip. Aha işi olabilir. Satının rengini değişip bunun işi değil. Futbol komandasına kabul edilip elbette bu onun işidir. Yani prinsip itibarına fikir versen 2 ile 4 eyni gruplaştırabilirim. 1 ile 1, 3, 5'i de eyni gruplaştırabilirim.
Onda heç bilməsəydim cümlənin tərcüməsini, böyük ihtimal ki, cavabın ya 1-3-5 ya da 2-4 olduğunu təxmin edə bilərdim. 1-3-5 ya da 2-4 olduğunu təxmin edə bilərdim. Ve aşağıda da variantlarda da xoşbəxtlikdən 3 tane variant veriblər. Demek ki, cevabımız nədir? 1-3-5 variantıdır ki, o da cevap B variantıdır. Amberi ifade olarak nədir? Onu deyir, işleri necə gedir? İşleri deyilsin, onda saçını itirməklə, saçını rəngi dəyişdirmək işinə heç bir aidiyyatı yoxdur. Cevap 1-3-5. Növbəti suala baxacaq. Növbəti sual. 23-ə. Tamam. Tamam. 23 kadar var idi burada sual. 23. Tamam. 23'e bakalım. Hani 23. Ha bu. Ümumiyyətlə bu sualda bizdən nə soruşulur? Bu sualda bizə nə soruşdu? Deyir ki, hansı cümlələr? Can be changed. İstifadə edib dəyişə bilər, passive voice-a dəyişə bilər, yəni çevrilə bilər. Hansı cümlələr passive voice-da işlənə bilər qısaca? Biz hansı cümlələr passive voice-da işlənə bilər? Deyir, tamamlığı olan cümlənin, doğru mu? Tamamlığı olan cümlənin. Baxıram birincidə mübtədədir ki, mahnı mübtədəmdir, sound səslənirdi, xəbərimdir. Elə gözəl bu zəfliyimdir ki, hər kəs yenidən mübtədəmdir, dayandı, xəbərimdir, qulaq astı, xəbərimdir, diqqətlə qulaq astı, bu da zaman estağfurullah, tərz hərəkət zəfliyimdir. Yəni, bu cümlədə nə var? Tamamlıq varmı? Yoxdur. Yəni, cümlədə tamamlıq yoxdur, mən nəyi çevirəcəm, çevirəcəyim, bir şey yoxdur. O zaman, bir getdim. Gəldim ikinciyə baxıram. Onlar təyin edəcəklər. Yeni direktoru növbəti həftə. Yeni direktor təyin ediləcək onlar tərəfindən deyə bilərəm mi? Deyərəm. O zaman ikinci məsələni çevirə biləcəm. İki qalsın. Gəldim üçüncüyə baxın. Deyə, Britaniya təbii əraziləri Disepiya yoxa çıxır. Disepiya yoxa çıxır. Və bu narahat edir hökuməti. Britaniyada təbii ərazisinin bəziləri bu müftadəmdir. Yoxa çıxır xəbərimdir. Və bu narahat edir. İt müftadəndir, Voris narahat edir, xəbərimdir, kimi ya da nəyi hökuməti narahat edir. Burada tamamlığımız var mı? Var. Ha, burada tamamlıq var. Hökuməti narahat edir. Amma ki, olsa belə bu cümləni məhsunu çevirə bilməyəcək. Məhsunu çevirsək belə nə alınacaq? Yəni, əsas odur. Belə olacaq ki, size government, hökumət, is worried about it. Hökumət buna görə narahatdır. Yəni, burada biz məhsunu çevirəndə, yəni bu hökuməti narahat edir. Hökumət narahatdır buna görə. To be worried about olur ki, buradakı worried də nə kimi işlənir? Sifət kimi işlənir. Buradakı worried də nə kimi işlənir? Sifət kimi işlənir. Hökumət buna görə narahatdır. Yəni, bu ifadə, yəni bu üçüncü cümləni götürməməyimizdə əsas məqsədi, əsas şeyi, yəni orada narahat etmək feyri məhsunu çevriləndə nə kimi işlənir? Sifət kimi işlənir. Ona görə bu variant olmayacaq. Be worried about something. Nəyinsə. Tutaq ki, mən deyirəm, mən narahatam. Necəyəm? Mən narahatam. O sifətdir. Yəni, hökumət narahatdır. Necədir? Narahatdır. Nə olur? Sifət olur. Yəni, oradan tuta bilərsiniz. Yəni, gəldim dördüncüyə baxsın. Dördüncü də deyir ki, yerli hökumət müqamət göstərəcək. Təklif olmuş yeni sənaye ərazisinə. Müqavimət göstərəcək. Oşum, yeni əraziyə müqavimət göstəriləcək yerli sakinlər tərəfindən. Deyərəm mi? Deyərəm. O da 2 ilə 4 hərəkət çevrilir. Qalanları hiç çevrilmi? 5-ciyə deyəm ki, insanlar izləyirdilər. Nəyi? Game, oyunu izləyirdilər. Stadionun üçünündən böyük ekranda. Oşum, oyun izlənilirdi insanlar tərəfindən. Deyə bilərəm mi? Deyərəm. Oyun izlənilirdi insanlar tərəfindən. Doğru cavabdır. 2, 4, 5. Aydındır. Yəni, 23-də də baxdıq. Yoxsa keçək o bu testi. Yoxdur burada sual. Tamam, N20-də sualınızı veririm də. N20.
8-ciyə baxaq. Səkkizdə var ya, who by nəyin sualdır? Kim tərəfindən nəyin sualdır? Tamamlığın sualdır. Tamamlığın sualdır. Və tamamlığın müftadədən başqa digər cümlələrdən sual necə veririk? Müftadədən başqa digər cümlələrdən sual necə veririk? Köməkçi fe'l sonra müftadə sonra nədən istifadə edirdik? Əsas fe'ldən nədir istifadə edirdik? Yəni köməkçi müftadə sonra əsas fe'ldən istifadə etmək lazımdır. Və burada da hansı variantlar da var bu? Köməkçi, müftadə, əsas fe'l. Köməkçi, müftadə, sonra əsas fe'l. Köməkçi, müftadə, sonra əsas fe'l. Köməkçi, müftadə, sonra əsas fe'l. A, B, C, D variantları da var. Y variantı da yoxdur. Bunu sildim. Və indi bir də bir şey təhlil edib anlamaq lazımdır. Anlamaq lazım. Nəyi? Invitation dəvətdir. Dəvət göndərər yoxsa göndərilər? Dəvət göndərər yoxsa göndərilər? Təbii ki, göndərilər. Yəni dəvət öz başına getməz, göndərilər. Onda mənim xəbərim nədə işlənməlidir? Məçhul növdə işlənməlidir. Və məçhul növdə işlənən variant A-da has been sent olardı. B-də did sent göndərdi deməkdir. Məktub göndərməz, dəvət göndərməz. O şimdi nə variantıdır? Ya C ya da D variantlarından biridir. Və burada invitation dəvət də necə isimdir? Cəmsimdir. Cəmsimsə, yəni word deməzsən, nə deyərsən? Was deyərsən. Deyir ki, was the invitation sent? Dəvət göndərildi. Who by-da nə deməkdir? Kim tərəfindən deməkdir? Doğru cavab olacaq D variantı. Tamam, növbəti 8-ə baxdıq. 7 də var. Ha. 7-də burada since'i görürsünüz də. Since varsa nə olmadı burada? Bitmiş zaman, düzmü? Ya da since'dən sonra hansı zaman işlənir? Since'dən sonra, belə deyim də. Since'dən sonra bu tərəfdə hansı zaman işlənir? Keçmiş sadə zaman işlənmirdi. Yəni since'dən sonra hansı zaman işlənir? Keçmiş sadə zaman. Baş cümlədə hansı zaman işlənir? İki bitmiş ya da keçmiş bitmiş zaman işlənir. Doğru mu? Since'dən sonra keçmiş sadə. Baş cümlədə isə nə işlənir? İki bitmiş ya da keçmiş bitmiş zaman işlənildi. Özündən sonra keçmiş sadə işlənən variantlar da var. S-də var, Y-də var, mut. Və qabağında isə bitmiş zaman işlənən variantlar da elə S-də də var, Y-də də var. Lakin burada nəyə baxacağım? Başqa bir şeyə baxacağım. New hansı zamandır burada? Keçmiş zamandır. New hansı zamandır? Keçmiş zamandır. Başım, biz bilirdik ki onlar... Başım, keçmiş zamanı belə deyim de yormuyoruz. Keçmiş zamanı sağ tərəfdə nədə işlənməlidir? O da keçmiş zamanda işlənməlidir. Keçmiş zamanda işlənən variant hansıdır? Y-də have lived-dir. Doğru cavab nə variantıdır? C variantıdır ki, have lived. Deyir ki, cənab deyir ki, deyir ki, biz bilirdik ki, onlar eyni şəhərdə yaşayıblar. Ora köçəndən bəri. Cavabımız C variantıdır. Yəni since-dən sonra keçmiş sadə qabağında bitmiş zaman işlədirsə, keçmiş sadə iki variant da var. Qabağında bitmiş zaman C-də də var, Y-də də var. Lakin bilirdik deyirsə, onda bildiyimiz şeydə nədir? Keçmişdə işlənəcəyini ki, have lived yox, had lived variantı nədir? Götürürüm. Doğru cavab olsa nə? C variantı. Sonra növbəti 7-yə baxdıq, 9-a baxdıq, 8-ə baxdıq deyəsən. 8, 9, yox. Delicious ne demek uşağı? Delicious tatlı demek. Tatlı. Tatlı. O da ne olar? Very tasty olar. Terrified ne demek? Terrified. Korkmuş demek. O ne olar? Korkmuş. Very frightened. Çok korkmuş. Korkutucu. Sonra bu üçüncü ne deyir? Üçüncü de ne deyir burada? Exhausted ne deyir? Halsız, taqətsiz demek. Halsız, taqətsiz. Bu da ne olacak? Completely dirty. Completed tired daha doğrusu. Completed tired tamamıyla yorgun. Exhausted, halsız, targetsiz demektir. Cevap olarak ne olacak? Completely tired olacak. Tamamıyla ne de yorgun. Sonra 9 ile gitti. Tamam 12, 9, 10, 7, 11. 11, 12, 11'e bakalım sonra.
Yaxşı, deyir ki, mən onun gözlərinə baxdım. Bak, normalde baxmaq nədir? Look at'dir. Normalde baxmaq nədir? Look at'dir. Ama gözlərinin içine baxmaq look into olar. Yani deyir ki, mən onun gözlərinin içine baxdım. İçine baxdım deyirsən, look into olacaq. Və deyir, qəribə bir ifadə gördüm onların içində, yəni gözlərinin içində, inzim. Hansı ki, mənə deyir, tamamilə yad idi. Quite unknown to me. Ya da mənim üçün yad idi. For me də ola bilər burada. For me də olar. Yəni unknown to me də deyə bilərsən. Həmsində nə də deyə bilərsən. For me də nədir deməyin nədir mümkün. Yaxşı mı? Doğru cavabında nə variantı qalır? Y variantı. Növbəti 11-ə baxdıqca 12. 12 var. 12. 12-də qrammatik cəhətdən çıxacağın heç bir variant yoxdur. Yəni 12-də həqiqətən qrammatik cəhətdən çıxacağın bir variant nədir? Yoxdur. Neynəmək lazımdır? Ancaq tərcümə eləmək lazımdır. Hansı tərcümə düzgün gəlsə, o variantı da nədir? Götürəcəm. Baxıram ki, burada C variantı düzgün oxşu deyəsən. Bura baxın. Hər şey stolun üzərindədir. Everything is on the table. Her şey stolun üzerindedir. I have taken nothing away. Mən heç nəyi götürməmişim. Her şey stolun üzerindedir. I have taken nothing away. Mən heç nəyi götürməmişim. Cavab olsa C var. Yaxşı, növbəti. Yoxdursa 21-ə qədər var. 21-ə qədər var kimisə sual. 21-ə qədər. Yox. 21-ə bax. Bir. 21 maraqlı sualdı. Maraqlı sual. İlim bir de burada deyir ki, had tried. Had tried hansı zamanda kesmişmiş. Interrupt hansı zamanda kesmiş sadə zamanda. Kesmiş sadə zaman. İndi variantlara bir dənə baxsanız. Bu not only but olsun. Ne demeydi? Neyinki həmsin. Not only but olsun. Neyinki həmsin demeydi? Neyse nor. Ne de demeydi? Aizor ya ya da demeydi. Ya ya da. Ve bunlar ne işe yarıyor? İki tane hemzis üzvü birbirine bağlamaktan ötürü işlenir. İki tane hemzis üzvü birbirine bağlamak. Yaxşı mı? İndi bak, deyirəm ki, bak burada. Mesela hemzis üstü yerine deyiləndə neyi nəzər tuturam? Yani eyni quruşa, eyni struktura malik üzvləri nəzər tuturam? Onda hemzis xəbərləri də bağlaya bilərsə, hemzis xəbəri də bağlaya bilərsə, yani burada neyin ki həmçinin, nə də, ya ya da deyirəmsə, həmciz xəbərlər de onda eyni quruşa, eyni struktura malik olmalıdır. Məhz buna görə onda mən bu variyeti götürəmeyeceğim. Çünkü burada kardeşim cümlədə had tried keçmişmiş zaman, interrupt'da keçmiş sadə zamandır. Yani onda burada həmcizlik bir şey yoxdur. Yani həmciz deyilən bir şey yoxdur. Ona görə mən həmciz bağlayıcılığı olan not only but also'nu, nice and bir de eyes or'u nədir silirəm. Çünki burada həmciz diye bir şey nədir yoxdur. Ve ne variantı kalır? Bir ne üçüncü variant kalır? Doğrudur. Bunu da ders zamanı kesmişti. Ne demişti? Hardly, barely, scarcely, when. Hardly, barely, scarcely, when. Bir de no soon demişti ki, bu bağlayıcılar ne işlenecek? Kesmiş, bitmiş. Bir de ne işlenecek? Kesmiş, sadece. Hatta demiştim bunlar da inversiya hallarda nedir? Mümkündür. Yani birinci tarafta kesmişmiş, ikinci tarafta kesmiş sadə zaman nedir? İşlenecek. Ve tərcümlere de belə olacak ki, Nasıl nəzəni yazalım? Deyir ki, mən testlerime təzəcə konsantre olmuşdum ki, o nəzarətçi məni neyin edin? Narahat etdi. Hardman yazanda isə tərcümə verir. O şey, mən testlerime hiç kontrol olmamışdım. Yəni konsantre olmamışdım ki, testime de konsantre olmamışdım ki, nəzarətçi məni neyin edin? Narahat etdi. Doğru cavabıza bilinən üç. Yaxşı, növbəti 21-ə baxdıq. 22. Aha. 22-ci sualda
Poultry ne demekdir? Poultry. Ev quşları demekdir. Ev quşları. Neçə isimdir? Toplu isimdir. Poultry necə isimdir? Toplu isimdir. Yəni cəm isimdir qısaca. O da mən burada such a poultry deyə bilərəm mi? Demərəm, bu getdi. Amma such poultry deyə bilərəm mi? Deyərəm, belə quşlar olar. Erotopoulitre deyə bilərəm, çoxlu ev quşları, bu da olar. Üçüncü də olar mı? Olar. Epoulitre market ne deməkdir? Quşçuluq marketi. Yəni de bir dənə quşçuluq marketi. Olar mı? Olar. Yoxdur. Amma bir dənə gəlin dördüncüye basın. Good poultry yazılır burada. Poultry burada isimimizdir. Good sifətdir. Aşağıda da sifət üstə gəl. Bax, sifət üstə gəl. İsim neyin strukturudur? Sonun yası satın strukturudur. Bəli, satın strukturu. Yani sonradan sonra isim gelmez. Yani burada ne olmalıydı? Sat good poultry olardı. Bu getdi. Ama ki biz sonradan sonra ismi hansı halda işitə bilərik? Yuxarıdakı halda işitə bilərik ki, yani ortaya many, so few, so much, so little kimi birləşmələr yazsa bu halda işitməyimiz mümkündür. Yani buradaki many'ye göre farms işlənir ve burada da poultry ne kimi işlənir? Sifət kimi işlənir. Deyir ki, quşçuluq fermaları. Yani burada çoxlu quşçuluq fermaları ve sol sadece ne işe yarayır? Menni neyini qüvvətləndirir. Bir de var, bir var deysen çoxlu quşçuluq fermaları. Bir de var deysen olduqca çox quşçuluq ferması. Heç sən cevap 1'dir, 2'dir, 3'dür. Bir de 5. variant ne deyir? Doğru olur. Aydın olmayan nesi varsa deyil. Evet, 23'e bakalım. 23'te de deyir ki, hansı cümlelere can't be used, istifade edilebilmez passive voice'da. Demek ki, tamamlığı olmayan cümleleri mən passive voice'a çevirebilmərəm de. Birinciye bakın ki, when I woke up, mən oyananda pasiyon artık getirmişti neyi? Gazetleri. Gazeteler getirilmişti pasiyon tarafından diyebilirim mi? Diyerim. Gazeteler pasiyon tarafından getirilmişti. Burada tamamımız nədir var. Məcnun ve çevirə bilərik mi? Çevirək. Sonra gəldim ikinciyə baxıram. İkinciyə deyir ki, what has happened? Nə baş vermişdi? Nə müftadəmdir? Baş vermişdi xəbəri. Why is she crying? O niyə ağlayır? Ağlama xəbər. Why-da nədir? Zərfliydi. Nəyim yoxdur burada? Tamamlığım yoxdur. Yəni ikinci cümlədə nəyimiz yoxdur bizim? Tamamlığımız yoxdur. Yəni ikinci cümləni nə eləməli? Çevirə bilməli. Bizdən də olsun çevirə bilməyən soruşur. Sonra iki doğrudur. Gəldim üçüncüye baksam. Mən düşünürüm ki, siz gərək müzakirə edəsiniz bu problemi valideynlərinizlə. Ha, neyi bu problem? Bu problem müzakirə olunsun gərək valideynlər ilə yani məcnunu çevirə bilərəm. Ve indi gəlim dördüncüye baksam. Such matters deyib belə məsələlər həmişə baş verir. Xəbərim harda? Lingvistikada bu da zəfliyimdir. Amma cümlənin neyi yoxdur? Tamamlığı yoxdur. Ve tamamlığı olmak için bize de çevrilə bilmeyen lazımdır. Çevrilə bilmeyenler hansıdır? 2 ile 4. 2 ve 4'ü neydi? Çevrilə bilmərəm. Yaxşı mı? Evet. Ha, 20 sonra 24 var. Tamam, 24 suala baxaq. 24 belə başlayır ki, my job is so stressful, Carol. Mənim işim çox stresli, Carol. I had better have a vacation, but I have a lot of things to do. Deyir ki, mən yaxşı olar ki, istirahata çıxım, lakin ediləsi çox işim var. O Carol'a deyir, Carol'a ne deyir? Deyir ki, certain, əlbəttə sənin ehtiyacın var, dəyişikliyə ehtiyacın var. You are going to get sick. Sen xəstələnəcəksən. Həmçinin sen öz qayğına nədir? Qalmalısan. O da deyir ki, you are right. Sen haqlısan. Mümkündür mü bir qədər müddət fasilə götürüm? Hal-hazırda bir müddət bir fasilə götürüm. Mümkündür mü? O da deyir ki, why not? Niyə də yox? Mən düşünürəm ki, siz gərək bosunuzla danışasınız. Növbəti həftə fasilə üçün. O da deyir ki, all right, yaxşı. Mən postpone bütün işlərimi, urgent, vacib işlərimi sağalana qədər təxirə salacağım. Yox, hər zaman o tipli olmur, Günay. Fərqli tipli de olur.
Yəni hosta işləyibsən də dərsdə özün görübsən aslında. Sual cümləsinin formasında yazılır ki, deyir ki, məhsul növdə olan cümləni seçsin. Bir də o tipli düşər. Sonra yaxşı, bunu qutardım, deyəsəm. Test 21.1-də baxaq suallara. 6. 6-cı sualda deyir ki, hə, 6-cı sualda deyir ki, mən başa düşdüm ki, kimsə deyib ona bunun barəsində. Passive voice deyib çevir. Yaxşı, passive voice çevir deyirsə, çevirək də. Yəni birinci çalışın ki, nə sizdən nə tələb edirsə onu çevirməyə çalışın. Zaman asılmadı keçmiş itmiş sandı. Keçmiş itmiş sandı ortaya nə yazmaq lazımdır? Bin nədir yazmaq lazımdır. Onda nə olur? Had been told. Gör hansı variantda had been told var. A-da var, B-də var. Bir də D-də var had been told. Qalan variantlar heç bir şey yoxdur. Bax burada has been told indiki itmiş zamandır. Had told keçmiş itmiş zamandır amma məchul növ deyil. Yəni bu üç variantdan biridir had been told. Və indi bir şey deyim, sadə bir şey deyim. Biz məchul növü çevirərkən hansı cümlə özünü gətirib yazırıq qarşıya? Hansı cümlə özünü qarşıya gətirib yazırıq? Müftadəni xəbəri yoxsa tamamlığı? Bəli, tamamlığı gətirir. Və bu cümlədə tamamlıq nədir? Himdir də, somebody deyil ki, sən götürüm, niyə somebody təzədən məhsulunu çevirirsən ki, himi gətirərsən, yazarsan, nə olar? He olar. Doğru cavab nə variantıdır? A variantıdır ki, mən başa düşürəm ki, kimsə ona deyib bunun barəsində. Hə? Ona deyilir, mən başa düşürəm ki, ona deyilir bunun barəsində. Doğru cavab olsa, A variantı. Növbəti. O 6, sonra 7, 8. Tamam, 7'ye baxın. 7 asan bir şey oxşuyur. Yəni, baxın. Burada xəbər var. Bu xəbərimiz iz qoyun. Burada nəyimiz əksidir? Müftadəmiz əksidir. Yəni, elə düşünməlisən ki, müftadə yerində görüm, nə yaza bilərəm? Müftadə yerində nə yaza bilərəm? Yəni, onu nə inəyəcəksə, atacaqsın. Müftadə yerində görə nə yaza bilərəm ki? Yəni, müftadə yerinə hələ müftadən əvəz edən bir şey olmalı, doğru mu? Bax, how do zəfriyin sualdır, özündən sonra xəbər gəlməz. Bendi zəfriyin sualdır, özündən sonra xəbər gəlməz. Ya da müftadəni əvəz etməz. Bunun tamamlığın sualdır, bundan sonra xəbər gəlməz. Ya da ki, müftadəni əvəz etməz. Who ilə which variant qalır. Və yadda saxlayın ki, tamamlıq budaq cümləsində tamamlıq budaq cümləsində vicdən sonra mütləq nə işlənməlidir? İsim işlənməlidir. Tamamlıq budaq cümləsində vicdən sonra mütləq və mütləq isim işlənməlidir. O zaman doğru cavab nə qalır burada? Es, who qalır ki, who is? Deyir ki, siz bizə, siz mənə deyəcəksiniz mi? Nəyi? Daha kim Hindistana gedir? İndi bax, ümumiyyətlə heç bu qədər yol, uzun yoldan da getməyə bilərdin. Sadə yoldan baxardın ki, Hindistana gedir, sual verərdin. Kim? Nə olacaq? Who yazırsan? Who is? Daha kim Hindistana gedir? Doğru cavabımızda C variant. Yaxşı. Sonra növbəti 7-yə baxdım, sonra 8-ə baxaq. Şərtdə logical yazıbsa, demək ki, məntiqi cəhətdən doğru cümləni seçin. Burada nə lazım bizə? Tərcümə lazım. Yəni, burada bizə tək lazım olan bir şey nədir? Tərcümədir. Deyir ki, news xəbər. Hansı xəbər? Xəbər, onların deyir, gətirdiyi xəbər was tragic, faciəvi idi.
olan gətirdiyi xəbər nə idi? Faziəvi idi. Və nə oldu burada? They it made us enjoy our service. Deyir ki, onların gətirdiyi xəbər faziəvi idi və bu bizi şad elədi. İndi onların gətirdiyi xəbər bizi faziəvi isə bizi niyə şad eləsin ki? Yəni bu variant nədir? Yanlışdır. Və yaxud da deyirəm ki, it made us feel happy. O bizi nə edir? Xoşbəxt elədi. Niyə olsun ki? Sonra everybody was pleased. Hər kəs razı qaldı. Bu da olmaz, məntiqsizdir. We were glad to hear it. Biz bunu eşitməyə glad, şad oldu. Bu da olmaz. Amma bu ola bilər mi? Olar. Everybody felt sorry. Hər kəs məyus oldu. Hə, bu ola bilər. Onların gətirdiyi xəbər was tragic, faziəvi idi. Və hər kəs nə oldu? Felt sorry, məyus oldu. Cavuza sevalı. Növbəti suala baxaq. Neçə idi? 8. 8. 12-yə baxaq. Ha, 12. 12, 12. 12-də burada, belə deyim də, fora sual verəcəyik. Fora nə ilə sual verəlik? Əlbəttə ki, halonla verəlik. Halonla verəlik. Nə qədər müddətdir? Və burada da fikir versəniz, zamanımızdan sımadır, bitmiş zamandır. Və bitmiş zamanda da sual verərək, bir dənə köməkçi belələri qaba keçməlidir. Yəni, bir dənə həzi silib, qarşıya keçirmək lazımdır. Bu da hansı variantda var? Y variantında nə deyil, mövcuddur. Bu qədər sadə. Yəni, zaman dəyişikliyi izah etməyinizə heç bir gərək yoxdur, yaxşı mı? 12-13. 13-ə baxalım. 13 və toplumun sualıdır, birə-birə eynisi düşüb. Demək, burada belə deyib də, not a bird, heç bir quş was seen, deyə heç bir quş sıx ağaclığın içində, yarpaqların içində görülmürdü. Deyə, ağacın, yəni, ağacın yarpaqları içində heç bir quş görülmürdü. İndi inkar cümlədir və inkar cümləyə nə cavab verirsən? İnkar şəkildə cavab verəcəksən. So do I yazıca gəlsə nəyin cavabıdır? Təsdiq cümlənin cavabıdır. Onda bin, aynən bir variantı olmaz. Bu da demişdi, to do, also do, as well-di, təsdiq cümlədə daha də mənasını işləmək. Bu da yanlış etdi. T ilə nə variantı qalır? D variantı qalır. Və burada insects görürsən, həşəratlar. Həşəratlar necə isimdir? Cəm isimdir, düzdür mü? Həşəratlar cəm isimdir. Onda mən was yazardım, yoxsa were yazardım. Were yazardım. Yəni, was olmasın nə olardı? Were olardı. Doğru cavab nə variantı qalır? D variantı qalır ki, neither was a butterfly. Deyir ki, heç bir quş görülmürdü, elə kəpənək də görülmürdü. Neither was a butterfly, kəpənək də görülmürdü. Doğru cavab deyil. Və əyəqin aydında. 14-ə baxaq. 14 zamanlarla bağlı bir şeydir. Burada yəni çıxacağımız variant var. Məsələn, B variantı yanlış var. Keçmiş, indiki, keçmiş ola bilərmi? Olmaz, getdi. Sonra C-də keçmiş, keçmiş həz indiki olar mı? Olmaz, bu da getdi. Y-yə baxsam, indiki, indiki, had happen keçmişdir. Yadda sağlayın, keçmiş, bitmiş zaman, keçmiş, bitmiş zaman. Yalnız keçmiş zamanla uzlaşar. Keçmiş, bitmiş zaman, yalnız keçmiş zamanla uzlaşar. Bu da getdi. Aynən nə variantı qalır? D variantı qalır ki, burada da artıq hərəkət ardıcılığına nədir? Baxmağımız lazımdır ki, tutar ki, bu zaman xəttimiz olsun. Hər hansı bir zaman xəttimiz olsun. Tutar ki, bu danışıq anımız olsun. Now, danışıq anımızdır. Deyir ki, o bir müddət o fərqinə var. Bir müddət o anlaya bilmədi ki, o hardadır. Tutar ki, anlaya bilmədi X bir an olsun. O bir müddət anlaya bilmədi. Harda olmağı da, yəni anlaya bilməməyinə harda olmağı da yenə üst-üstə düşür, eyni zamandadır. Anlaya bilmədi ki, hardadır və nə baş verir. O nə baş verməyi anlaya bilməməyindən və ya harda olmağından öncəki hadisə olsun. Bunu hansı zamanda verərəm? Keçmiş, bitmişdə verərəm. Və ona görə də üçüncü boşluğa nə yazacağım? Keçmiş, bitmiş zaman yazsam, o zaman doğru cavab nə qalacaq? E qalır ki, o bir müddət anlaya bilmədi, didn't realize. Where she was, harda olduğunu və nəyin baş vermiş olduğunu anlaya bilmədi. Hədəm. Sabıca devam. Aydındır. Növbət.
14 dediğim. Sonuçta değil. Başka soru. 22, 24. Tamam, 22'ye bakalım. Tamam, hamsına bakalım. Burada 22'nin sualı ne soruş? Ekvivalent soruş. Hiç o disiplin orada mevzu kimi değil. Yani de o bu mevzunu öğrenmekte çətinlik yaşadı. O bu mevzunu öğrenmede çətinlik yaşadı diye bir cümlemiz var. Bu cümlenin ekvivalentini bizden soruşur. A'da deyir ki, mövzu so easy'de elə asan idi ki, o bunu yaxşı öğrendi. Ama yukarıda yazır ki, çətinliyi yaşadı. Ama aşağıda asan dedi yazır. Demek ki, ekvivalent deyil. Bunu sildim. Sonra bakıram ikinci de. It was difficult for him. Bu onun için çətin idi. Bu mövzunu öğrenmek. Bu mövzunu öğrenmek onun için çətin idi. Hə, bu olabilir mi? Olar. Hə de, bu mövzunu öğrenmek onun için çətin idi. Yukarıda şutundan birebir eynisi. Üçüncü de deyir ki, he had difficult. O çətinliyi yaşamışdı. Vacib mövzu seçerken, vacib mövzu seçerken çətinlik yaşadı. Ama iş orası yukarıda mövzu seçmekten danışmır. Yani yukarıda seçmek veri yoktu. Sadece öğrenmekten danışır. Mövzu seçmekten danışmır. O da bu variant değil. Sonra burada dört ümumiyyət de olmaz. Dört de olmaz. Ümumiyyət de didn't find it. Deyir ki, difficult. Deyir, o bunu çətin bulmadı Türkler demiş. Yani bu mövzunu öğrenmeye çetin olduğunu düşünmürdü. Ama burada ikisinde tam eksin yazıldı. Çetin olduğunu düşünürdü. Ama beşinci doğrudur ki learning the subject, de, mevzunu öğrenmek was hard for him. Onun için neydi? Çetin. De, mevzunu öğrenmek onun için çetin. Doğru cevap neydi? 2 ve 5. Aha, geldiği növbəti 23. sual bu. Ha? 23. sualda bunu iki cür çıxabiliriz. Birincisi yazdı yazı belə bir qayda demişdi. Ne demişdi? Demişdi ki, əvəzliklə isim arasında, əvəzliklə isim arasında təyin edici işlənməz. İstisna nə idi orada? İstisna nə idi? Ol. All was half idi, bəli. All was half idi ki, istisna idi. Ondan tapa bilərdiniz. Ya da ki, isimə görə də tapa bilərdiniz. Məsələn, burada fellows yoldaşlar cəm isimdir. Nice nə deməkdir? Heç biri. Ayza biri, iç nədir? Hər biri. Heç biri, hər biri, biri deyirəmsə birdən sonra tək isim gələrdi. Həmçinin bunların xəbərlərində de işlənirdi. Təkdə nədir? İşlənirdi. Yəni have your has olardı. O şimdi nə variant qalır? All the fellows, bütün yoldaşlar. Bir de boz olur ki, hər iki yoldaş. Mən bilmək Sen istəyirəm. o boz soru hansı dediniz? Half, half, half. Yarı, yarı. Aha bildim. Half. Sonra 24'e bakalım da. 24'te neyle başlayalım görev? Bir dakika. Y 2-6 ile başlayalım. Ümumiyyətlə ha, Y 2-6 ile başlayalım. Have you traveled any European cities before? Əvvəl hər hansı Avropa şəhərinə səyahət edibsiniz? Sen de deyirsən ki, bəli, some of them, onların bir neçəsinə. I am fond of traveling. Mən səyahət etməyi xoşlayıram. Aha. Mən yine abrahtın qayıdıp soruşuram ki, what about London? Bəs London, is it your first visit here? De, bu sizin iş ziyarətinizdir bura. Deyir ki, yes it is, bəli, bəli, iş ziyarətimdir. O da deyir, sonra təkrar mən yenə soruşuram ki, how did you like the city? Şəhəri bəyəndiniz mi? O da deyir ki, very much, çox bəyəndim. Lakin bir qədər yağışlıdır. Ardıcıllıq bu şəkildə olar. Sonra 25'e de siz baxaq. 25'te bunlar konkret ifadələrdir. Nələri bilmək lazımdır? Baxın, apologize. Apologize, üzür istemek. Apologize to somebody for something işlenir. Apologize to somebody for something işlenir.
kiməsə nəyəsə görə üzrxahlıq etmək deməkdir. Burada Molly üzrxahlıq etdi, Tuzeman kişiyə üzrxahlıq etdi. Nəyə görə? For disturbing him, onu narahat etdiyi üçün. Apologize to somebody for something. Kiməsə nəyəsə görə üzrxahlıq etmək. Bu birinci ifadəmizdir. Sonra ikincisi də be surprised, təəccüblənmək, at something işlənir. Ya da somebody də ola bilər. Kiməsə və ya nəyəsə təəccüblənmək. To be surprised at something or somebody işlənir ki, kiməsə və ya nəyəsə görə təəccüblənmək. Burada da nə işləyəcək? At işləyəcək ki, deyək, I am very surprised at his wonderful choice. Onun möhtəşəm seçiminə mən çox təəccübləndim. Və gəldik nəhayət üçüncü variantə gələrək. Üçüncü variantda be wrong with something or somebody. Kiminləsə və ya nə iləsə işlərin yolunda getməməsi anlamına gəlir ki, yəni oradakı with wrong with kiminləsə nəyinsə yanlış olduğunu ya da nəyinləsə nəyin yanlış getdiyini bizə göstərir. Yəni, kiminləsə, nə iləsə bir işin yəni yanlış getdiyini bizə nədir? Çatdırmaq üçün işləri wrong with olur. Və burada da with olur ki, deyir ki, qorxuram ki, nəsə yanlış gedir onunla bağlı. Onunla nəsə yanlışlıq var, onunla bağlı nəsə yanlışlıq var. Wrong with demişdir. Bunlar da hamısı qayda kitabında da var idi. Yəni, evə vermişdim, yəni əzbərliyin həmin hissədə də var idi. Yəni, sizin topluda da bunlar nədir? Var, bu tipli suallar var. Sonra növbəti. Desəm bu qutardın, o bizdə keçək. Test 21.2-dəki səhvlərə baxaq. 6. Bax, burada when bağlayıcımızdır. When bağlayıcımızdır. Və ümumi uzlaşma qaydası necədir burada? İndiki, keçmiş, bir də indiki ilə gələcək uzlaşır. Lakin biz gələcəyi hara yazırıq? Baş cümlə yazırıq. Amma budaq cümlə nə yazmarıq? Gələcək yazmarıq. Baş cümlə yazırıq. Budaq cümlə gələcək nədir? Yazmarıq. Onda burada will come variantı nədir? Yanlışdır. Bax, bunu sildim, getdi. Sonra B variantında gələcək ilə keçmiş ola bilərmi? Olmaz. Came burada hansı zamandı? Keçmiş zamandı. Bilans zamandı, gələcək zamandı. Ola bilərmi? Olmaz. Bu da yetdi. Qaldı C, D, E variantları qalır. Və burada isə C variantına baxın, fikir verin. Will gələcək zamandı, comes indiki zamandı. Had keçmiş, came keçmiş, were keçmiş, came keçmiş. Abi bütün hamısı uzlaşır. Keçmiş. Gələcək indiki. Hamısı uzlaşır, lakin burada nəyə diqqət edəcəyik? For yoxdur burada, for. Yani müddət varsa, məsələn, sadə davam edici yox, bitmiş davam edici götürəcək. Bitmiş davam edici burada hansı variantda var? D variantında var ki, deyir ki, menedzer geri qaydanda işçilər 2 saat idi ki, had been working işləyirdilər. Cavab olsa D variantı. Yaxşı, növbəti. Məlim, for olanda həmişə orada indi bitmiş davam edici götürməliyik. Ya da sadə bitmiş də ola bilər, problem yoxdur. Amma sadə davam edici götürməyəsiniz, yəni. Sadə davam edici də for olmur. Bitmiş davam edicilər də for olur. Ya da bitmiş davam edici olmasın, sadə bitmişlər də ola bilər, problem yoxdur. 6, neçə idi 6, sonra neçə var? 7, 9, 7, ha. 7 də built nə deməkdir? İçmək deməkdir. Antonimi nə olar bunun? Dağıtmaq olar da antonimi. Antonimi. Nə ola bilər? Antonimi. Knockdown, bu olar. Vuru başlatmaq, dağıtmaq. Repair təmir etməkdir. Paint boyamaqdır. Rebuild yenidən içməkdir. Put up da yenə qurmaq deməkdir. Antonimi nə olacaq? Knockdown, vuru başlatmaq. Sonra növbəti 9-cu suala baxaq. Logical deyirsə nə soruşur bizdən? Tərcümə soruşur. Yəni, burada tərcümə tipmişirik. The global istiləşmə is harmless to wildlife.
Qlobal istiləşmə vəhşi təbiətə zərərsizdir deyir, amma zərərlidir olmalıydı. Harmful olardı. Bu variant nədir? Yanlışdır. Bunu silək. Bir getdim. Sonra gəldim ikinciyə baxaq. City streets, şəhər küçələri are being damaged. Şəhər küçələrində ziyan vurulur. As a result of heavy traffic, güclü trafik nəticəsində. Aha, məntiqlidir, yəni şəhər küçələrində güclü trafikə görə nədir? Zərər deyir, məntiqlidir. Üstə deyir ki, air pollution, hava çirklənməsi is threatening, təhdiddir insanların sağlığını. Aha, bu doğrudur. Hava çirklənməsi insanların sağlığını təhdiddir. Doğru fikirdir. Dördüncü basın, the best way to protect neyse, təbiəti qorumağın ən yaxşı yolu çoxlu zavodlar tikməkdir. Aa, bu məntiqsiz cümlədir. Təbiəti qorumağın ən yaxşı yolu zavod tikmək deyil. Elə bir şey olmaz. Sonra beşinci deyir ki, ətraf mühit çirklənməsi is the result of people's actions. İnsanların hərəkətinin nəticəsidir. Ətraf mühit çirklənməsi insanların hərəkətinin nəticəsidir. Aha, tamamilə doğrudur. Yəni, doğru cavabın sonunda nədir? 2, 3, 4. 2, 3, 5 daha doğrusu. 2, 3, 5. Sonra 9'u da dedik. 14 var. Ha, 14, 14'e kadar var. On birde. Deyir, iki dost restorana geldiler. Yani restoran içine girdiler. Into. Ve stola tərəf getdiler. Went to the table. Stola tərəf getdiler. Hansı stola? Zalın sonundakı the end of hall olur. Burada da ne olur? At the end of olur. Siz in the corner'ın zannını karıştırıp in the end of belki de yazanlar var. In the end of diye bir rəşmə yoktu. Yani in the end ayrı bir şeydi. Bunu evvelce izah edeyim. In the end. Beraber de final sözüne nihayet demeydi. Bundan sonra isim gelmez. In the end'den sonra isim gelmez. At the end. Neyinsə, at the end of, daha doğrusu neyinsə sonunda deməkdir. Məsələn, at the end of April, aprelin sonunda, at the end of the hall, zalın sonunda və s. Yəni, at the end of neyinsə sonunda deməkdir. In the end, nəhayət deməkdir. Yəni, in the end-dən sonra isim gəlməz, amma at the end of-dan sonra, amma isim nədir, gələr. Yəni, sırf bunun üzərindən qurulmuş bir sualdır və bunu da dərsdə izah eləmişdik dərs zamanı. Onda burada nə olur? At the end of hall. O da doğru cavab hansı variantdır? Hansı variantdır? Of. Y variantı ben. Sonra 12 də var idi. 12-yə də baxaq. On iki de logical. Yine ne lazım? Tercümə lazımdır. Ne var ki bu tercümə? Deyim, mənim dostum yaşayır very far. Çok uzakta yaşayır. So, ona göre de dostum çok uzakta yaşayır. Ve ona göre de we met quite by chance. Biz tamamen təsadüf halda karşılaşırıq. Hele bu da cevap. Biz təsadüf halda ne deyik? Görüşürük. Ha, bu olabilir. Ama bu olmaz. Biz gündə bir neçə dəfə görüşürük. Onda yaxında yaşayardı adam. Biz birbirimizi tez-tez görürük. Onda yaxında yaşayardı. Bizim evə gəlmək onun çox vaxtını almır, onda yaxında yaşayardı. Bizim evə gəlmək onun little time, az vaxtını alır, onda gələk yaxında yaşayardı. Cavab azdır da deyir ki, dostum çox uzaqda yaşayır, ona görə də biz tamamən təsadüf hallarda nədir, qarşılaşırıq və də görüşürük. Cavab olacaq, A variant. Belə. Sonra 12-14 falan. On dörtte burada komplet yazı cümleni tamamlayın deyirsə, necə tamamlayın, nəqli sırada tamamlayırdıq. Vendi, voddu. Sonra vendi, zətdi. Bunlar bizim nəyimizdir? Bağlayıcılarımızdır. Və bu da uzunca nəqli sırada işlənəcək. Was getdi. Sonra burada yazı do, does, did, əsas feylinə təhsilinə yanaşı işləmiz. Did happen deməz, amma didn't happen deyə bilərsiniz. Yaxşı mı? Sonra B ilə D variant ona görə yanlışdır ki, hər halda bunu bilərsiniz deyə düşünürəm. Have left, there has been signed. Bunlar hansı zamanda? İndiki bitmiş zamanda. Yəni, V-dən də, what time-dan da sonra nə işlənməz? İndiki bitmiş zaman işlənməz. Bunu sildim.
Doğru cavab nə variantı qalır? Əlbəttə ki, Y variantı qalır ki, hətta buradakı Z şeydir, bağlayıcıdır, şeydir, işarə və zikrin verilir. Bilirsən mi, həmin uşaq səhər-səhərdən bəri, o uşaq səhər-səhərdən bəri heç nə yeməyib? Doğru cavab yedir. Nəsə, qaranlıq məqam varsa, hansısa variantı deyə bilərsiniz. Deyin, fərqli formada izah edin. Yoxsa növbət sual baxaq. Burada C niyə olmadı? C variantı, did happen. Bəli. Məsəl üçün, burada what did happen yazıb da. Tutaq ki, yazıram ki, the accident, qəza, tutaq ki, happened, yesterday. Dünənləri qəza baş verdi. Dünənləri ya hadisə baş verdi. Belə bir cümlə, düzmü? Burada accidentə sual ver. Bizə sual verəcəksən. Ver elə gör. Bizə what happened? Hayır, so what happened? Başa düşdüm. What happened? Yesterday deyəcəksən. Dünənlə baş verdi. Da durub burada happened-ı parçalayıb götürüb ehtiyac var parçalamaq var. Yəni, götürüb parçalayı, what did happen deməyimə ehtiyac yoxdur, yəni. Yəni gərəksiz bir şeydir, yəni. Yəni, müftadiyyə sual verəndə olduğu kimi nə eləmək lazımdır? Götürmək lazımdır. Hə, didn't happen olsaydı, problem yoxdur, amma did happen ehtiyac yoxdur. Hə, növbəti. Tamam, 21-ə baxalım. 21. 21-də şeydir də tərcümə eləmək lazımdır. Konkret tərcümədir. Deyir ki, sözlər, filan sözlər similar meaning, eyni mənaya sahibdir. Saf əziyyət çəkmək, sumus hamarlamaq deməkdir. Yəni, eyni mənalıdır, yox, eyni mənalı deyil. Vip ağlamaqdır, cry ağlamaqdır, ha, eyni mənadır. Pürfə üstün tutmaq demək, deny rədd etmək deməkdir. Yəni, bu da fərqli mənadır, eyni deyil. Achieve, nail olma, in succeed, to succeed olar, deyil mi? Neysə, yəqin yanlış düşüb, to succeed olar. Achieve, nail olmaqdır, to succeed də nədir? O da nail olmaq deməkdir. Sinonim deyil mi? Bəli, sinonim deyil bunlar. Obtain əldə etməkdir, get də əldə etməkdir mi? Bunlar zəni eyni mənalıdır mı? Bəli, eyni mənalıdır. Növbəti. Sonra 21-22. 22-yə baxaq. 22-də bizə negativ soruşur. Negativ soruşur. Burada needn't pay var, ha, needn't pay. Ola bilərmi negativ? Olar. Deyim ki, sənin deyə ehtiyacın yoxdur mənə pul ödəməyə. Deyə pul ödəməyə ehtiyacın yoxdur. Əgər you don't have any money, əgər pulun yoxdursa, burada sıxıntı yoxdur. Amma ki, ikinciyə baxsanız, I needn't to yazmışam, I needn't to. Belə birləşməmiz var idi, yoxsa yox. Əlbəttə, belə birləşməmiz nə idi? Yox idi, 22-ci sual. Yəni, deyirsən ki, needn't to, ya haven't to, hasn't to, needn't to deyilən birləşməmiz yoxdur. Yəni, needn't-dan sonra necə feil işlənməlidir? Birbaşa əsas feil işlənməlidir. O da əsas feil harada var? Deyil, birinci də var, needn't pay. Yəni, birbaşa əsas feil işlənməlidir. Dayarda to işlənməz. Yəni, ümumiyyətlə, istilaf ilə lazımsa, elə yazıq da bu, bax burada. Yəni, bax, haven't to, hasn't to, hadn't to, bir də needn't to, deyilən birləşmələrimiz nə idi? Yox idi, yox idi. Belə birləşmələr görsən, silin geçsin. Bunlar hamısı nədir? Səhv idi. Onda ikinci variant nədir? Səhv idi. Gəldim üçüncü variantı baxıram. I am here, mən buradayam. You don't need to be afraid olardı. Deyim, sənin narahat olmağa ehtiyac yoxdur. Burada iki feylin arasında to yazardım. Burada ki, don't köməkçi feyildir, need əsas feyildir. Və iki feylin arasında da nə işlənməlidir? Burada to işlənməlidir. Bu birisi nəyə oxşuyur? Da ki, mən istəyirəm ki, sən narahat olmayasın. Da ki, you don't want. Da ki, ya da deyirəm ki, da ki, I don't want. Mən istəyirəm
İstəmirəm narahat olmaq. I don't want to be afraid. Mən narahat olmaq istəmirəm. I don't want be afraid deyə bilərsən mi? Deməzsən. Niyə? Çünki iki fəli yapışdırma səbəbi. I don't want to be afraid olar. İndi burada da want olmasın, hər hansı bir need fəli olsun. Yenə nə olacaq? I don't need to be afraid. Narahat olmağıma ehtiyac yoxdur. Yəni orada iki fəli arasında nə işlənəcək? Bu işlənmək, işlənməsi lazım idi. Dördüncüyə baxsam, you don't need to pay. Sən deməyə ehtiyacın yoxdur ödəməyə. Kitabxana üçün pul, of pulsuzdur. Hə, bu doğrudur. Bu, don't köməkçi fəildir, need də əsas fəildir. Burada yenə iki fəilin arasında to yazmışıq, doğrudur. Demək, bir ilə dördüncü variantlar doğrudur. İkidə need-in to ola bilməzdi. Burada da iki fəilin arasında to işlənərdi, yanlışdır. Yaxşı, növbəti suala baxaq. Amma qaranlıq nəsə varsa deyin, soruşun dərhal. 23. 23-cü sual deyir ki, passive voice-a çevir, çevirək də. Normalda ikinci cümləni təhlil etsək, ikinci cümlədə müftadəmiz var. One of da biridir, o ismi xəbər gedir. Başqa, amma nəyimiz yoxdur burada? Tamamlığımız yoxdur, yaxşı mı? Tamamlıq yoxdur. Yəni, normalda to be yoxdur, to be məhsulunu və çevrilməz. Amma option cümləni götürüb, təhlil etsək, burada insanlar cümlənin müftadəsidir, say deyirlər, xəbərindir. Nəyi deyirlər? İstanbul'un dünyadakı ən maraqlı şəhərlərdən biri olduğunu deyirlər. Bunu belə olacaq. İstanbul dünyadakı ən maraqlı şəhərlərdən biri olduğu deyilir deyə bilərəm də. Bunu da necə deyə bilər? Option cümləni götürmək üçün çevirmək istəyən də bu cümlənin qabağa keçirməyə bir ehtiyac yoxdur. Bir dənə o cümlənin yerinə nə yazacaqsan? It yazacaqsan. Safe yerdə məsulunuz olacaqsan. İki said. He said that. Tərcümə necə olacaq? Belə deyilir ki, bax belə deyilir ki, İstanbul dünyadakı ən maraqlı şəhərlərdən biridir. It is said that qalan cümlədə eyni şəkildə götürürəm. Yəni İstanbulun ən maraqlı şəhərlərdən biri olduğu is said deyilir. Demək ki, sən də və biz məhzunu və çevirəndə nəyi çevirirdik? Tamamlığı çevirirdik. Hətta yəni obşu budaq cümləni götürüb, obşu budaq cümləni götürüb məhzunu və çevirməyimiz nəymiş? Mümkün imiş. Yaxşı, birincini çevirə bildim. Gəldim ikinciyə baxıram. İkincidə çevrilməyəcək. Həm cümlənin təhlilisi burada I'm müftadəmdir, have been working xəbərimdir və səhərdən bəri işləyirəm zaman zərfliyimdir. Tamamlıq varmı bu cümlədə? Yoxdur. Yəni, bu cümlənin tamamlığı varmı? Yoxdur. Yəni, çevirəcək bir şey də yoxdur. Gəldim üçüncüyə baxıram. Deyir ki, rəsmilər məcbur edəcəklər onu bütün borclarını ödəmək. Hakimi olub, o məcbur ediləcək rəsmilər tərəfindən borcu ödəməyə deyə bilərəmmi? Deyərəm, yəni kim məcbur edəcək, onu məcbur edəcək. Hə, onu o məcbur ediləcək deyə bilirəmmi? Deyirəm. Bir tamamlığımız var. İndi gəldim, dördüncüyə baxıram. When I turn 30, mən 30 yaşıma keçəndə, I will have been married for 5 years, 5 il evli olmuş olacam. Burada heç birində tamamlıq yoxdur. Ay müftadəmdir, hər bir mərit evli olmaq xəbərimdir. 5 ildə bu da zaman zərfliyimdir. Amma nə yoxdur burada? Tamamlıq yoxdur. Yəni, onda dördüncünü də çevirə bilməyəcəm. Ne gəldim 5-ci baxın. 5-ci şi müftadəmdir, klinik xəbərimdir. O təmizləyir. Nəyi təmizləyir? Evi təmizləyir. Ev də burada mənim nəyimdir? Tamamlığımdır. O evi başdan ayağa neyinir? Təmizləyir. Ev təmizlənilir onun tərəfindən deyə bilərəm mi? Deyərəm. Ev onun tərəfdən, o tərəfindən nədir? Başdan ayağa təmizlənilir, hal-hazırda təmizlənir. Yəni, ev təmizlənir. Tamamlığımız varmı? Var. Demək, varsa çevirə biləcəm. Yəni, qısaca biz nə axtaracaq məhsulə çevirəndə? Tamamlıq axtarırıq. Tamamlıq da hansı variantda var? 1-də, 3-də və 5-ci variantda. Yaxşı, qaranlıq nəsə varsa deyim, bir daha izləyəm. Yaxşı. Yoxdursa onda 25-ci suala baxaq. 25-ci sualda deyir ki, mən bir saat gözlədim, heç bir avtobus gəlmədi. Hər halda burada nə olar? No bus olar, heç bir avtobus gəlmədi. Mən bir saat gözlədim,
Heç bir avtobus gəlmədi. Məntiqli olan bir şey buddayım. No bus arrived. Gəldim ikinciyə baxıram, ikinciyə. Deyir ki, can I have? Bu nədir? Xahiş istək tipli cümlədir. Ümumiyyətlə, yadda samarda işlənildi. Sambisarda işlədildi. Təsdiq cümlədə işlədildi. Samı təsdiq cümlədə. En niharda işlədildi. Sual və inkar cümləsində işlədildi. Amma istisna halda mən samı inkarda və ya sualda da işlədə bilirdim mi? İşlədə bilirdim. Və enli də istisna halda təsdiqdə də işlədə bilirdim mi? İşlədə bilirdim. Yəni, orada sıxıntı yoxdur. Və demişdik ki, biz xahiş və istək tipli cümlələrdə, yəni tələb və təklif xarakterli cümlələrdə nə işlədirik? Eninin yerinə sual cümləsində nə işlətməliyik? Sam işlətməliyik. Mən burada sam milk deyərəm. Deyirəm ki, can I have some milk in my coffee, please? Kofemdə deyir, bir qədər süd ala bilərəm mi? Eni yazanda kofemdə heç süd ala bilərəm mi? Heç süd ala biraz kobud səslənir. Sırf buna görə some milk deyir. Yəni, can I have, could I have başlayan cümlələrdə, yəni eni yerinə nə işlətmək lazımdır? Some işlətmək lazımdır. Yəni, bu istisna qaydaydı, salıblar. Sonra üçüncüyə baxsam deyir ki, siz xırdalaya bilərsiniz çeklərinizi, bu səyahətçilərin deyir, çeklərini xırdalaya bilərsiniz. İstənilən bankda bizə də istənilən mənasında verildi, eni verildi. Yəni bu fikir versən üçüncü nümunədə də təsdiq cümləsidir. Amma təsdiq cümləsi olsa bilə biz eni təsdiq cümlədə istənilən mənasında işlədə bilirdik. Yəni burada sam yox, nə işlədəcəm? Eni işlədəcəm ki, eni bank. Siz istənilən bankda pulları, çekləri xırdalaya bilərsiniz, nərxləşdirə bilərsiniz. Yəni ikinci və üçüncü sualda sırf istisna qaydalara müraciət ediblər. İkincidə tələb və təklif xarakterli cümlədə, yəni sual cümləsində samdan istifadə ediblər. Üçüncüdə deyilə təsdiq cümləsində istənilən mənasında enidən istifadə ediblər ki, any bank istənilən bank deməkdir. Yaxşı, anlaşılmayan nəsə varsa deyə bilərsiniz. Aydın damısı yoxsa yox? Aydın samını saxlayayım.